Ağır Atletico Zeytinmen arasında kesilen Azərbaycan birinciliyində müsahibələrimiz davam edir. Daha bir müsahib mənim yanımdadır. Həm müsahib, həm də qalibdir. O Tamirxan Babayevdir. 15 yaşların mübarizəsində ilk yerin sahibi oldu. Tamirxan, xoş gördük səni və təbrik edirik. Və təbii ki, yarışla bağlı ilk öncə fikirlər və alaq. Sevinç təəssüratlarını bizimlə bölüş. Birinci növbədə bütün müəllimlərimi təbrik edirəm. Minnətdarım bildirəm Asim müəllimi, Nizam müəllimi, Talih müəllimi, Şəfi müəllimi, hamısı minnətdarım bildirəm. Mənim böyük köməyinə bu yerə, bu nəticəyə gəldim, çıxdım. Çox böyük nəticədir, sevinirəm, birinci yerə çıxmışam. İnşallah İtaliyyətdə dünya çempionatımız var, orada medalına qayıtmaq istəyirəm. Daha bir müsahibimizi isə təqdim etdi, bu Tamirxan Babayevdir, 15 yaşların vasitəsindən məhz Azərbaycan birinciliyində ilk yerin sahibi oldum. Beləliklə, bizim müsahibələrimiz hələ davam edəcək.